Ermənistan silahlı qüvvələrinin işğal olunmuş Qubadlı rayonu ərazisindən oktyabrın 15-də saat 10:44-də atdığı əməliyyat taktiki raket Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu ərazisində partlayıb. Dinç sakinlərə və mülki obyektlərə zərər dəyməyib. Ermənistan ordusunun Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunu atəşə tutması müharibənin yeni mərhələsinə gətirib çıxara bilər. Belə görünür ki, Ermənistan bununla müharibənin miqyasını daha da böyüdərək başqa ölkələrin məsələyə qarışmasını istəyir.